Qarabağ erməniləri bildirirlər ki, Kəlbəcərdən çəkilən yeni yol onlarla Ermənistan arasında ikinci yol olacaq. Hazırda istifadə edilən Xankəndi-Gorus yolu yeni çəkiləndən 150 kilometr uzundur. Yeni yolun xərclərini biznes qurumlarının yardımları hesabına ödəyirlər. Kəlbəcərdə məskunlaşdırılan erməni ailələri bildirirlər ki, hazırda onlar Ermənistanın ən yaxın rayonuna 6-7 saata gedib gəlirlər. Amma yeni yolun yaxşı təmir edilib asfaltlanmasından sonra həmin rayona cəmi yarım saata gedəcəklər. Qarabağın erməni rəhbərliyi yeni yolun tam təmir işlərinin 2 il çəkəcəyini deyirlər. Amma onlar yeni yolu gələn ilin fevral-mart aylarında istifadə verməyi nəzərdə tuturlar. Kəlbəcərin erməni silahlı qüvvələri 1993-cü ilin aprelində işğal ediblər. Kəlbəcərin işğalından sonra Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurası 822 sayılı qətnamə qəbul edib. Həmin qətnamədə bütün işğalçı qüvvələrin Kəlbəcər və Azərbaycanın digər işğal olunmuş rayonlarından dərhal çıxarılması tələb olunur.